ev qonaqlı Qaralı paytaxtımızda ATƏT-in Minsk qrupunun həmsədrlərini də görmək olar. 15 ildən artıqdır ki, Dağlı Qarabağ probleminin həlli yükünü öz üzərinə götürən qrup üzvlərinin bu yükü daşıya bilmədikləri çoxdan təsdiqini tapıb. Vəziyyət hətta o yerə çatıb ki, təkcə siyasi şərhçilər yox, sadə vətəndaşlar da həmsədrlərin fəaliyyətinin yararsızlığından dileylənir. Qrup üzvlərinin Zəngilan rayonundan olan qaçqınlarla görüşü bunun bariz nümunəsi oldu. Masazırda 32 saylı Zəngilan rayon məktəbində keçirilən görüşdə tədris ocağının müəllim kollektivi həmsədirləri 15 illik fəaliyyətsizlikdə ittiham etdilər. Həmsədirlər isə öz növbəsində məcburi köçkünləri Dağlı Qarabağ münaqişəsinin həlli istiqamətində əllərindən gələni əsirgəmədiklərinə inandırmağa çalışdı. Onların yurd yuvalarına qayıdacaqlarına inandıqlarını söylədilər. Zəngilan müəllimlərinin nə zaman sualına isə Amerikalı həmsədirin reaksiyası təəccüblü oldu. James Orlik sadəcə gülümsəməklə kifayətləndi. Rayonun Diyarşünaslıq Müzeyinə baş çəkən həmsədirlər Zəngilanın tarixi və mədəniyyəti ilə maraqlandılar. Həmsədirlərə müzeyin əməkdaşı ətraflı məlumat verdikdən sonra qonaqlar qəsəbədə salınan uşaq bağçasına da baş çəkdilər. Həmsədirlər Zəngilandan olan məcburi köçkün ailələrinin yaşadıqları şəraitlə də maraqlandılar. Daha sonra ATƏT-in Minsk qrupunun nümayəndələri Başnazirin müavini Qaçqın Komun sədri Əli Həsənovla görüşdülər. Əli Həsənov həmsədirlərin nəzərinə çatdırdı ki, məcburi köçkünlər üçün 90 belə qəsəbə salınıb. Bu qəsəbələrdə ümumilikdə 240 mindən çox qaçqın və məcburi köçkünlər məskunlaşıb. Əli Həsənov 380 min qaçqın və məcburi köçkünlərin də köçürülməsinə ehtiyac olduğunu dedi. O 380 min yaşayış tərzi bir xeyir insanın yaşayış tərzi. Siz olsun ki, siz yataqaların bir imkanı olmadı, baxası nədir? Jurnalistlərə müsahibəsində ATƏT-in Minsk qrupunun Rusiyalı həmsədri Igor Popov Ermənistan və Azərbaycan prezidentlərinin görüşünü hazırladıqlarını deyib. Jurnalistlərin bəzi suallarını isə həmsədirlər ustalıqla bir dəfə də cavabsız qoydular.